Əvvəl baxılmış səhifəyə keçmək üçün geriyə Back düyməsindən istifadə edilir. İrəli Forward düyməsi basıldıqda siz növbəti səhifəyə keçə bilərsiniz. Bundan əlavə, ünvan sətrinin sağında bir düymə görürsünüz. Bu düyməni basdıqda ünvanlar siyahısı açılır. Qısa jurnal adlanan bu siyahıda sizin ünvan sətrinə daxil etdiyiniz ünvanlar qeydə alınır. Bu siyahıya hiper əlaqələrlə keçdiyiniz yox, məhz ünvan sətrinə son daxil etdiyiniz ünvanlar yazılır. İstədiyiniz ünvanın üzərində mouse-un düyməsini basın və browser onu yükləyəcək. Browserlə iş sona çatdıqda ünvan sahəsi təmizlənir, açıq səhifələrin siyahısı sistem menüsündən silinir. Keçmiş iş seansı zamanı baxılmış səhifələrin siyahısı jurnalda saxlanılır. Alətlər lövhəsindəki Journal History düyməsini basın. Ekranda jurnalın pəncərəsi açılır. Misal üçün, şənbə günü baxılmış səhifələrin siyahısına nəzər salmaq üçün şənbə Saturday seçin. Jurnal düyməsini təkrar basmaqla pəncərəni bağlayın. İstəyinizlə jurnaldakı siyahını silmək olar. Xidmət Tools menüsündən İnternetin parametrləri Internet Options əmrini seçin və Ümumi General səhifəsində jurnalı silmək Clear History düyməsini basın. Təsdiqləmək üçün OK düyməsini basın. Gördüyünüz kimi jurnal boşdur.